Sexin sənədləşməsində müəyyən problemlərlə qarşılaşırdıq. Sənan Hacıbabayev, Oğuz, Xaçmaz qəsəbəsi, sahibkar. Kağız-kuğuzlarımız da qaydasında deyildi. İşə davam eləməyimiz çətinləşdi. Bu arada da KOBİ-yə barədə eşitdim. Öyrəndim ki, sahibkar maraqlarının müdafiəsi ilə də məşğul olurlar. Müraciət elədim, vəziyyətlə tanış oldular, müəyyən çətinliklərimdə mənə dəstək oldular. Təh mənim işim düzəlmədi. Allaha şükürlər olsun, bu dəstəklə 20-dən artıq insan iş güc sahibi oldu. Evinə ruzi aparırlar. Ən çox da buna sevinirəm.